Salam, hər bir vaxtınız xeyirli olsun. Demək, belə bir orijinal LG pultun təmirə gətiriblər. Restavrasiya eləyəcək. İndi ortaq nəticəni bir yerdə izləyək. Pultu ümumiyyətcə söktük. Kondensator da var, prosesor da var. Yəni bu orijinal sxemadır. Belə deyək. Sxemanı yuduq spirtlə. Paykaları yenilədik. Amortizatorlarını vurduq. Korpus, yeni rezin. Sadəcə olaraq burada kraska olduğuna görə kömürləri kəsib pirelli mişel qoyacaq. Burada 12 ədəd kömür kəsdik. Bu qırmızıdan bilmək olar ki, bu kraskadır, yəni əsl kömür deyil. Belə deyək. Bu bizim pirelli mişel orijinal kömürlərimiz, içi də qara, üstü də qara. Paxlava kömürlərimiz, bunlar üzərindən çıxan. Demək, orijinal kömürləri vurduq, 12 ədəd. Demək, bu cürünə korpus əldə elədik. İpli korpusdur. Qırağında zədəsi də yox. Hər bir şey işləyir. Keyfiyyətli batareykasını da qoyduq. Buraya da qoyduq. Qalın, konsentrant vermir. Yerə düşəndə zərbiyə davamlı olacaq. Bu qədər. Çox sağ olun izlədiyinizə görə.